Kənd təsərrüfatı heyvanları arasında peyvəndləmə işləri həyata keçiriləcək. Dövlət vəsaiti hesabına ayrılan peyvənd vasitələrinin yaxın zamanda yerlərdə heyvanlara tətbiqi planlaşdırılır. İri və xırda buynuzlu heyvanlar arasında qara yara, dabaq və itlər arasında quduzluq xəstəliyinə qarşı lazım olan peyvənd vasitələri ehtiyatının yaradılması işlərinə artıq başlanılıb. Bu söyüx zəncir prinsipinə əməl etməklə bu peyvənd vasitələri bizim təchizat bazasına gətirilir və oradan isə deməli xüsusi təyinatlı avtomobillər rayon baytarlıq idarələrinə çatdırılır və eyni zamanda rayon baytarlıq idarələrindən sahə baytarlıq məntəqələrinə soyuq zəncir prinsipinə əməl etməklə çatdırılır və tətbiqi yerlərdə həyata keçirilir. Peyvənd vasitələri alınarkən əvvəlcə bildiyiniz kimi tender elan olunur. Tender vasitəsilə peyvənd vasitələri alınır və gətirilən peyvənd vasitələri nümunə götürülərək Qida Təhlükəsizliyi Agentliyinin müvafiq laboratoriyasına göndərilir. Laboratoriyada tam analiz olunduqdan sonra nəticələri bizə deyildikdən sonra onun tətbiqi həyata keçirilir. Hazırda Kənd Təsərrüfatı Nazirliyinin təchizat bazasındayıq. Heyvanlar üçün lazım olan vaksinlər və peyvəndlər məhz bu soyuq kameralarda saxlanılır. Daha sonra isə xüsusi avtomobillərlə rayon baytarlıq idarələrinə göndərilir. Xidmət tam olaraq ödənişsiz həyata keçirilir və eyni zamanda həm vaksinlər ödənişsiz və eyni zamanda tətbiqi ödənişsiz həyata keçirilir. Və fermerlərdən də xahişim ondan ibarətdir ki, heyvanlarını tədbirlərdən kənarda saxlamasınlar. Bu həm özləri üçün və eyni zamanda ətrafları üçün bir təhlükə mənbəyinə çevrilə bilər. Qeyd edək ki, bütün peyvənd vasitələrinin üzərində satıla bilməz sözləri yazılıb. Bu da o deməkdir ki, peyvəndlərin əczaxanalarda, ticarət yerlərində satışı qadağandır.